Gözətçi səndən şübhələnməməlidir. Mən bir şey istəyirəm, pulları götürmək və aradan çıxmaq. Mən heç bir lənətə gəlmiş icazəyə qol çəkməyəcəm, aydın oldu? Sən adi fırıldaqçısan, üstəlik həyasız adamsan. Qisas, soyuq şəkildə yeyilən yeməkdir. O məni özümdən çıxarmaq üçün fotoqrafı Elizaya yaxınlaşdırır. Mən hazıram. Baxaq. Əladır. Gözəlsən. Şair necə deyir? Hər şey yaxşı bitəndə, hər şey yaxşı olur. Mən Juju üçün çox darıxacam. Bənzərsiz gözəl, 12 fevral, saat 20-də, Dalğada. O məni sevir.